Rüzgar Lirikli ifaçı aracımançı. Bir daha hoş gelmişsiniz. Hoş gelmişsiniz. Necəsiniz? Nə var, nə yox? Tamaşaçıları gəlin salamlayaq. Ondan sonra keçəyim. Mən də hər birinizi salamlayıram, Azərbaycan xalqını salamlayıram burada. Qərb ölkədə yaşayan Azərbaycanlıları salamlayıram, bütün dünyanı salamlayıram. Hoş gəlmişik. Allah sizdən razı olsun. Çox sağ olun, bir daha xoş gəlmişsiniz. Necəsiniz? Nə var, nə yox? Nə yenilik? İlk sualımı elə sizdən başlayaq, hə? Süpan. Nə deyə bilərsiniz özünüz haqqında? Ən əvvəla onu deyə bilərəm ki, mənim 2 milyona yaxın izləyicim var YouTube-da. Özümə görə tanınıram. 2 milyon? Rüzgar, gəl belə danışaq. 2 milyon sənin izləyicin var YouTube kanalında. Yəni trenddəsən. Düşməmişsən. 2 milyon baxışına trendə düşməmişsən. Neçə vaxtdır sən 2 milyon? Bir var ki, trendə düşmək bir həftənin içində olur da 2 milyon qazanmalısın. Onu bilirəm. Sadəcə neçə vaxtdır? Bir ay, 2 ay içində belə tədricən olub o. Bir ay ərzində 2 milyon baxış. Bir ay yox, bəlkə də 2 ay, 3 ay belənin içində. Bir 2 milyona yaxın izləyici qazanmışam və Türkiyəyə kimi toya gedirəm. İrana toya gedirəm, Moskvaya, yəni ki, hər yerə gedirəm. İran demişkən, yeni bir qonağımız var, İrandandır. Tanıyırıq. İranlı, gecikən qonağımızdır, indi inşallah gələcək. Biz Əsgər Davudu ilə burada tanış olmuşuq, çox gözəl ifaçıdır, səsində gözəl bir drive var. Qəşəng, mən bəyənindim onu, yəni ki, tanış olduq, bir yerdə mahnıda yazdıq studiyada, Sənan qardaşımızı da burada salamlayırıq. Onun studiyasında mahnı yazdı. Rüzgar, efirlərə çıxırsan ümumiyyətlə, yoxsa? Çıxıram, niyə? Bütün efirlərə çıxıram. Amma gec-gec çıxırsınız da, yəqin ona görə sema yadda qalır. Ola bilər. Müğənni üçün çox rahatdır. Yəni ki, efirə çıxmaq. Mən sənətçiyəm də, yəni ki, bu bir instrumentlərlə hər gün çıxa bilmirəm efirlərə. Əsgər Davudi. Əsgər Davudi, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Rüzgar bəy. İfalarınız çoxdur, sahisiz hesabsız. Kliplər necə, var mı? Çoxdur, azdır, yoxsa? Bəli, bəli, kliplər var. Adicə bir balaca telefonla başladım kliplər çəkməyə. Yavaş-yavaş, şükür Allaha ki, neçə milyon izləyicim var. Kliplərini yayınlanır televiziyalarda? Bəli, Dünya TV-də də yayınlanıb, qonşu kanallarınızda da yayınlanıb. Çox gözəl. Yeri gəlmişəm bir ifa edir.